İranın Mədəniyyət və İslami İrşad İdarəsi Güney Azərbaycanlı yazıçı Rıza Hüseyni Bəqanamın Azərbaycan türkçəsində yazdığı Sürgündə kitabının nəşrinə icazə verməyib. Bu barədə yazıçı özü məlumat yayıb. İdarə kitabda istifadə olunan dilin İran-Azərbaycanlının əsl türkçəsi və Təbriz ləhcəsi qaydalarına uyğun olmadığını əsas gətirərək kitabın nəşrinə icazə vermədi. Azərbaycanlı yazıçı bildirib. Qeyd edək ki, bir müddət əvvəl Şərqi Azərbaycan əyalətinin Mədəniyyət və İrşad İdarəsinin mətbuat məsələləri üzrə sədr müavini Həsən Güli Azərbaycan dilində nəşr olunan kitabların dili ilə bağlı açıqlamasında İranda Azərbaycan ədəbi dilində olan və Azərbaycan Respublikasında qəbul olunmuş dövlət dili qaydalarına riayət edilən kitabların nəşrinə icazə verilməyəcəyini söyləyib. Türk dilinin müxtəlif ləhcələri var. Qonşu ölkələrdə də bu dil fərqli ləhcələrdə danışılır və müxtəlif əlifbalarda yazılır. Ancaq əsl türk dili İranda danışılan türkçəniz Təbriz ləhcəsidir. Bütün kitablarda bu qaydalara riayət olunmalıdır. Güli bildirib. Qeyd edək ki, Güney Azərbaycanda yeni dırnaqarası ədəbi dil qaydası tətbiq etmək İranın Güney ilə Güneyi mənəvi baxımdan ayırmaq planıdır. Azərbaycan xalqının parçalanaraq məhv edilməsi istiqamətində olduqca məkirli strategiyadır. Ümid edirik ki, həm dövlət, həm də qeyri-dövlət təşkilatları bu məkirli siyasətin qarşısının alınması istiqamətində öz üzərinə düşəni edəcəklər. Biz media olaraq bu fitnəkarlığın baş verdiyini bəyan edirik.